Azərbaycanın mədəniyyət ocağı, Qarağənd ürəyi şəhər. Bu qədim və tarixi şəhər düz 28 ildir ki, Ermənilər tərəfindən işğal olunub. 1992-ci ilin 8 may tarixində Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilən şəhər Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində strateji baxımdan ən əhəmiyyətli yerlərdən biri idi. Elə bu mövzu ilə bağlı ekspert şərhimiz olacaq. Bir sıra tarixi faktlara aydınlıq gətirən, Şuşanın tariximizdə, mədəniyyətimizdə önəmli yerinə toxunan Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, siyasi təhlilçi İlyas Hüseynovun NT televiziyonda açıqlamasını sizə təqdim edirik. Bu gün Şuşanın işğalından 28 il ötür. Şuşa Azərbaycanın tarixi, mədəniyyəti Müsfikisi üçün çox önəmli bir şəhər olmuşdu. Dağlı Qarabağ bölgəsində yerləşən şəhərin təməli 1752-ci ildə Qarabağ hökumdarı Pənahəli Xan tərəfindən qoyulub və ilk çağlarda Şuşa adı ilə yanaşı bu şəhəri həm də Pənahabad adlandırırdılar. Gülistan və Tükmənçay müqavilələrindən sonra Qarabağ ərazisinin xristianlaşması siyasəti həyata keçirilib və bu nöqtəy nəzərdən Qarabağ ərazisinə və xüsusilə də Şuşaya ermənilərin köçürülməsi prosesi başlanır. Daha sonra isə 20-ci əsrdə ermənilərin Azərbaycana qarşı ərazi iddiaları baş qaldırır və Şuşa şəhəri işğal olunur. Şuşa Azərbaycan üçün bir çox xüsusiyyətlərinə görə əhəmiylidir. Şuşa 17-18-ci əsrlərdə ə, Kiçik Paris adlandırılırdı, Qafqazın sənət mərbəzi adlandırılırdı, Azərbaycanın musiqi beşi və eyni zamanda Cənubi Qafqazın konservatoriyası adlandırılırdı. Şuşa Azərbaycan musiqi sinə, eyni zamanda ədəbiyyatına böyük ə, şəxsləri bəxş edib. Burada Qasımbəy Zakir, Xurşudban Nətavar, Nəcəf bəy Vəzirov, Füridunbəy Köçərli, Əhməd bəy Ağaoğlu, Əbdürəhman bəy Haqverdiyev, Fürsət Vəzirçəmənzəminli, Ceyhun Hacıbəyli və digərlərinin adını çəkmək olar. Üzeyir Hacıbəyovun Azərbaycan musiqisinə bəxş etdiyi miras isə ə, misilsizdir. Şuşanın işğalı zamanı ə, dinc əhaliyə qarşı divan tutulub günahsız insanlar qətllə yetirilib. 480 dinc sakin Şuşanın işğalı zamanı qətllə yetirilib. 600 nəfər yaralanıb, 1500 nəfər əlil olub, 552 uşaq valideynlərini itirib və qeyd etmək lazımdır ki, Şuşanın işğalı sırf işğal dövründə Azərbaycan üçün 4,3 milyard ABŞ dolları ziyan vurulub işğal nəticəsində bu qeyd etdiyim kimi yalnız işğal dövrünə aid olan rəqəmlərdir. Bugünkü günümüzdə Ermənistan xaricdən Şuşanın abadlaşdırılması, Şuşanın inkişafı üçün investisiyalar cəlb etməyə çalışır, müxtəlif fəaliyyətlər həyata keçirilir. Lakin Şuşanın işğalı zamanı 23156 nəfər işğal nəticəsində öz doğma yurd yuvalarından didərgin düşüb məcburi köçkün vəziyyətinə gətirilib. Daha sonra Şuşada məscidlər, qəbristanlıqlar, nadir əlyazmalar, kitabxanalar, teatrlar və maddi mədəni irsimizə aid olan bir çox sahələr məhv edilib, talan edilib və yaxud ermənləşdirilib. <coughs> Heç də təsadüfi deyil ki, yuxarı Gövhər Ağğa məscidinin təmirində də Ə, ermənistan tərəfi can fəşanlıq etdi və bu məscidi təmir etdi. Bu Azərbaycanın ə, nadir incilərindən sayılan bir məsciddir. Və bu nöqtəyə nəzərdən də Ermənistan öz mərkəzli siyasətini davam etdirir və Şuşa Azərbaycan üçün ə, ə, çox fonamlıdır və biz ə, Şuşanı İsa bulağı ilə, Cızır düzü ilə, tur su ilə və xalqın səsi ilə xatırlayırıq. Ona görə də Fuşanın e, geri qaytarılması ilə bağlı fəaliyyətimizi davam etdiririk. Bu ilin fevralında Münhen təhlükəsizlik konfransında Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev e, canlı efirə gedən debattər Ermənistanın baş naziri Nikol Paşinyana qarşı e, Dağlı Qarabağda qurulmuş qondarma rejiminin mərkəzi hesab olunan Xankəndi şəhərinin adının Stepanakert yox, Xankəndi olduğunu bildirdi. Yəni xanların kəndi ə, mənasını verdiyini və sonra adı dəyişdirildiyini bildirdi və Münhendə Ermənistan rəhbərinə tarix və siyasət diplomatiya dərsi keçdi. Bu nöqtəy nazardan Azərbaycan ə, bütün səylərini səfərbar edir həm ə, xarici siyasətdə, həm diplomatiya sahəsində Eyni zamanda hərbi müstəvidə öz güdrətini artırır ki, Şuşa şəhərinin işğaldan azad etsin və biz bir gün Şuşa şəhərinə qayıdacağımızı ümid edirik.